Kameraman kom saytının baş redaktoru Polat Aslanov aclıq aksiyasını dayandırır. Bu barədə jurnalistin həyat yoldaşı Gülmür Aslanova Azərbaycan Penitensial Xidmətinin bir sayı cəza çəkmə müəssisəsinin qarşısında Amerikanın səsinə bildirib. Onun sözlərinə görə Polat Aslanov aclıq aksiyasını 30-cu gündə dayandırıb. Aclığının 30-cu günündə aclıq aksiyasını dayandırıbdır. Bununla bağlı özü zəng vurub anasına məlumat veribdi. Amma mən danışıq istədim ki, heç olmasa bir 5 dəqiqə mən özünlə danışım, məlumat alım aclığını dayandırmasıyla bağlı. Amma mənə heç bir nə danışıq verdilər, nə də görüş verdilər. Başa düşürəm ki, ayda bir dəfə görüşdü, ciddi rejimdir. Amma ən azından səhhətinlə bağlı onun özünə məlumat ala bilərdim və aclığı dayandırma səbəbini mən onunla bilmək istəyirdim. Amma görüş vermədilər, nə də ki, telefon danışığı. Sadəcə gətirdiyim bir iki ərzaq vardı ki, onları götürdülər. Qırmızı Xaç Komitəsindən və yaxud da Ombudsmandan onun aclığın dayandırılması ilə bağlı hər hansı bir məlumat verildi mi və yaxud da sizə məlumat verildi mi? Bəli, mən Ombudsman aparatına əlaqə saxladım. Onlar da Polad Aslanovun aclığı dayandırmasını təsdiq etdilər. Amma mənim özümlə hələ bir əlaqəm yoxdur. Lakin Ombudsman aparatında münasibət almaq mümkün olmayıb. Bu ilin fevralın 1-də Polad Aslanovun apellyasiya şikayətinə baxış zamanı jurnalist məhkəmədə prosesin obyektivliyinin təmin edilməsini tələb edərək aclıq elan edib. Dövlət Təhlükəsizliyi Xidmətinin məlumatına görə baş redaktor Polad Aslanov cinayət məcəlləsinin dövlətə xəyanət maddəsi ilə ittiham olunur. Açıqlamada onun xarici xüsusi xidmət orqanları ilə əməkdaşlıq etdiyi bildirilir. Polad Aslanov isə ittihamı qəbul etmir və həbsinin jurnalist fəaliyyəti ilə bağlı olduğunu bildirib. Pərvanə Bayramova, Bakıdan Amerikanın səsi üçün.